Türkmənistan prezidenti Qurbanqulu Berdiməhəmmədov Rusiyalı həmkarı Vladimir Putinə it hədiyyə edib. Onu keçmiş doğum günü münasibəti ilə təbrik edib. İki ölkə başçısı oktyabrın 11-də MDB ölkələri dövlət başçılarının samiti keçirilən Soçidə görüşüblər. Görüş zamanı Berdiməhəmmədov Putinin ekoloji məsələlərə biganə olmadığını vurğulayıb və deyib ki, özü ilə Alabay adlanan türkmən çoban iti gətirib ki, həmkarına hədiyyə etsin. Putin hədiyyəni qəbul edib.